Sandosa bu videonun abituriyentler üçün Fizikan 7 blok imtahanına dəstək videosu olaraq çəkilən. Bu videoda Fizikan 7 blok imtahanına qarşısında çıxabiləcək 3 vacib sual tipinə baxacaq. Sola bir avtomatik bir şəkildə izah edəcəm ki, sola daha rahat və daha ətraflı bir şəkildə başa düşə biləsiniz. Bir xatırlatma da edim ki, əgər belə videoların davamını istəyirsinizsə, videoları bəyənmək, kanala abunə olmağı və videoları aşağı yazmağı unutmayın. O zaman başlayaq. İlk önce birinci sorumuz olsun. Birinci soruna başlayalım. 700 kilopascal tezlikdə verilmiş kütləlikdə qazın tutu həcmi 4 litre, qazın həcmi izotermik olaraq 1 litre artıqda, molekular konsentrasiyası 10-26 mm3 olmuşdur. Qazın temperaturu neçə kelvindir? İlk önce biz burada baxıram nəyə? İzotermik proses. Yəni proses izotermik proses. Yəni izotermik prosesdən söhbət edir və izotermik prosesdə biz bilirik ki, T bərabərdir konstant. Yəni temperatur konstant, yəni temperatur konstanta bərabər olmuş olur. Demək, izotermik prosesdə mən burada ideal qazın hal tənliyini yazayım. Yəni PV bərabərdir MRT. PV bərabərdir MRT-yə. PV bərabərdir MRT. Mən də bilirəm ki, əgər temperatur sabitsə, ilk öncə biz buradan P-ni tapsaq, P bərabərdir MRT bölünsün V. MRT bölünsün V. Yəni temperatur sabitsə, biz də bilirik ki, PV ilə tərs asılıdır. Niyə? Çünki V kəsin məxrəcində və kəsin məxrəcində olduğu üçün PV-dən tərs asılı olmuş olur. Onda mən buradan yazmış olam ki, P2 bölünsün P1, P2 bölü P1 bərabər nəyə? Əgər tərs asılı varsa 2-nin 1 olan nisbəti 1-in 2 olan nisbətinə, yəni B1-in V2 olan nisbətinə bərabərdir. Və burada biz ilk öncə baxırıq verilənlər. Demək, 700 kilopascal ilkin təzyiqdir. Yəni P1 bərabərdir 700 kilopascal, o da 7 vurur 10-5. Bunu buradan yazmış oldum. Sonra həcm 4 litrdir. Yəni ilkin həcm 4 litrdə B1 bərabərdir 4 litr yazmış oldum. B1 bərabərdir 4 litr. Sonra buradan baxıram nəyə? Görürəm ki, 1 litrdir artıqda. Biz də bir ki, V2 ilə bərabər olur. Əgər 1 litr artırsa, demək 4 litrin üzərində 1 litr gəlir. Bu da edir 5 litr. Və bizə də soruşur. Bizdən daha soruşmur. Biz sonra buradan tapırıq P2, yəni son təzyiqi. P2 son təzyiqi tapmaq üçün müraciət edilən budursa, yəni P2 bölə P1 bərabərdir, V1 bölə V2. Mən buradan yəni P2, yəni son təzyiqi tapmış olsam, P2 bərabərdir. Tapıram P1 V1, yəni P1 V1 bölünsün neçə V2-yə. Bölünsün V2. O da bərabərdir. P1 nədir? Başlanğıc təzyiq. Başlanğıc təzyiq nəyə bərabərdir? 7 vura 10-5-ə. 7 vura 10-5-ə vurulsun. V1 nədir? İlkin həcm 4 litr bölünsün neçəyə? V2, yəni 5-ə. İndi buradan tapıram nə? 7 vurur bizə 28, yəni 28 vuraq, 10-5. 28 vuraq 10-5. Bölən nəyə? 5-ə. 28 5-ə böləndə bu nə qədər edir? 5-16 vuraq 10-5. 5-16 vurulsun 10-5. Bunu buradan tapmış oldum. İndi burada başqa mən nəyi tapıram? Və bizdən burada soruşur ki, temperatur deyil nə qədər? Qazın temperaturu deyil necə kelvindir? Burada bir düstur daha var. P bərabərdir NKT düsturu. P bərabərdir NKT düsturunu buraya yazdım. Mən bunu son temperatura, yəni daha doğrusu son təzyiqə görə hesabladım. Son təzyiqə görə hesabladığım üçün P-ni yeni yazdım P2, indi yeni yazdım N2. Bəs soruşa bilərsiniz, niyə yeni N2 yazdım? Ona görə yazdım ki, uşaqlar. Çünki burada qazın həcmini 1 litr artdıqdan sonra deyir, son konsentrasiya 10-26 m3-3 olur. Ona görə konsentrasiyonu yeni yazdım N2. Və buradan mən T-ni tapmış olsam, T nəyə bərabərdir? T bərabərdir P bölünsün nəyə? NK-yə. NK-yə bərabər olmuş olur. P nə qədər idi? Tapmışdır. Buradan 5-16 vurur 10-5 bölünsün. N nə qədərdir? N-ə baxaq. N deməli M bizə verir 10-26. K da bizə verir 1-14 vurur 10-20. Ona görə yeni yazan 1-14 vurur 10-20. Yəni belə yazan 10-26 vuraq. Demək 1-14 vurur 10-20. 1-14 vuraq 10-23. Və buradan da tapmış olsam, bu kəsi biraz uzatıram. Burada deməli 10-26-dan 10-20 gedir. Burada qalır 10-3. 10-3-dən də bu yuxarıdakı 10-5 gedir. Qalır kəsirdə. Kəsin sürətinə qalır 10-2. Burada da qalır 5-16. Bölünsün. Burada da qalır 1-14. 1-14-dən 5-16 ixtisara gedir. Qalır burada 4. Yəni 1-14 ixtisara getmiş olur. Burada qalır 4. 4-ü 10-2-yə vuranda bu da bizə verir 400 Kelvin. Yəni camımız olacaq burada 400 Kelvin. Və camımız olacaq nə? Camımız olacaq 400 Kelvin. Camımız olacaq 400 Kelvin. Bu qədər sadə. Demək ki, biz burada nədir? Birinci biz burada görürük ki, proses izotermik prosesdir. İzotermik proses olduğuna T bərabərdir konstant yazdıq. Sonra biz burada verilənləri yazırıq. 700 kilopascal ilkin təzyiq, yəni P1 bərabərdir 7 və 10-5. Niyə 7 və 10-5 yazdım? Çünki kilo 10-3 deməkdir. 10-3-də 10-2-yə vuranda bu bizə verir 10-5. V1 başlanğıc həcmi, V1 və 4 litr. Son həcm isə 1 litr artdırdıqda deyil, yəni V2 bərabərdir 4 gəlir 1, yəni 5 litr.
P2'ni biz buradan tapmalıyıq. P2'ni tapanda biz burada nə edirik? P2 tapmaq üçün ilk önce P və bölü mühürtü düzsün yazılır. P-ni buradan tapılır, mühürtü bölsün V-yə. Və buradan görürük ki, temperatur əgər sabitsə, deməli P V ilə tərs asılıdır. Çünki V həcmdir. Kəsin məxrəcində yerləşir. Onda P2-nin P1-ə nisbəti bərabər olur. Eğer tersse 2'nin 1 olur. 1'in 2 yani V1'in V2. P2'nin buradan tapmalı P1 V1 bölsün P2. P1 V1 bölsün V2. P1'in neşeli 7 ve 15. V1 ilkin həcmli 4. V2 de son həcm 5. Ve buradan tapıram 28 ve 15 bölü 5. Yani 5 oldu 6 bırak 15. Sonra burada P2 bölü N2 katı düzsün yazım. Yani son təzyiyə görə və son konsentrasiyaya görə. Son konsentrasiya niyə görə? Çünki həcm deyir artırıqda. Həcmi artırıqda deyir, son konsentrasiya deyir 10 üstü 26 olub. Ona görə mən deyirəm ki, P2 bölü N2 katı düzsün mən buradan yazmış oluram. T'ni buradan tapanda P bölünsün NK, yani 5 16 və 15 bölək. 10 26 bura 1 14 və 10 mənfiymiş. Və buradan ixtisara gedir. Qalır burada 12 vura 5 16 bölü 1.4. Bunların ixtisara gedir. Qalır burada 4. 4'ü 12'ye vuranda edir 400 Kelvin. Yani burada cevabımız olacak bizim 400 Kelvin. Yani 400 Kelvin olmuş olacak. İndi keçir növbəti sualımıza. İkinci sualımızda 98. sualına devam edirik. Sabit kütleye gazın moleküler konsentrasyon mütəyi temperaturun asıl grafiği vermişler. Asıl grafiği gazın həcmi mütəyi temperaturun asılına uyğundur. Biz ilk önce burada baxırıq 1-2 prosesine. 1-2 prosesine baxanda, yani burada yazılan 1-2 prosesi. 1-2 prosesine baxanda biz burada görürük ki NT-dən tərs asılıdır. Yani NT'den tərsizdir. İndi mən burada yazsam P bərabərdir NKT düzsün. P bərabərdir NKT. Və mən buradan N tapmış olsam N bərabərdir P bölünsün KT. P bölünsün KT-yə. Mən burada görmüş olan ki, konsentrasiya temperaturunun nə cürdə tərs mütənasib asılı olmuş olur. Əgər konsentrasiya temperaturunun tərsdirsə, deməli bu nədir? P bərabərdir konstant olan halı olunur. Yəni P bərabərdir konstant halındadır ki, konsentrasiya temperaturun, yəni məxrəcdəki temperaturdan tərs mütənasib asılıdır. Deməli birinci proses nədir? Yəni 1-2 prosesi gedir nə? İzobar prosesi. Yani buraya yazan 1-2 prosesi bərabərdir izobar. Yani P bərabərdir konstant olan hala uyğundur. Bunu buradan tapmış oldu. İndi baxırıq buradan 2 ve 3 prosesinə. 2-3 prosesində biz görürük ki, konsentrasiya nədir? Sabitdir. Niyə? Çünki 2-3 qrafik xətti N oxuna perpendikular. Biz də bilirik ki, 2-3 qrafik xətti N oxuna perpendikularsa, deməli N sabit olduğu kimi qalır. Ona görə yazıram ki, N bərabərdir konstant. N bərabərdir konstantsa, əgər N bərabərdir konstantsa, N'in belə bir düzü var. N bərabərdir N bölünsün V-yə. N bərabərdir N bölünsün V. Və biz də bilirik ki, molekular sayısı sabit olduğu kimi qalır. Deməli, əgər molekular sayısı sabitsə, konsentrasiyası əgər sabitsə, deməli V də sabit olmalıdır ki, sabitə vuranda sabit bir qiymət, yəni molekular sayının sabit qiymətinə bərabər olmuş olsun. Ona görə V də bərabərdir konstant olmuş olur burada. Yəni kısaca ümumiyyətlə bir qayda olaraq yadda saxlayın ki, əgər konsentrasiya sabitsə, həcm də sabit olmuş olur. Onda da 2-3 proses hansı prosesə uyğundur? 2-3 prosesdə burada uyğun olmuş olur nəyə? V bərabər konstant olan hala, yəni izobar prosesə burada aid olmuş olur. Bunu burada tapmış olduq. İndi burada bizə soruşur ki, VNT-dən asıl qrafikini qur. Mən ilk öncə buradan quram VNT-dən asıl qrafikini. Birinci burada bir dənə qrafik çəkirəm VNT-dən asıl. VNT-dən olan qrafiki. İlk öncə burada biz baxırıq nəyə? Görürəm ki, 1-2 qrafik xəttindən mən görürəm ki, T azalır. T azalsa, deməli qrafik xətti də azalmış olacaq. Və görürəm ki, 1-2 prosesi izobardır. İzobar prosesində ilk öncə düzsü yazan PV bərabərdir mühürtüyə. PV bərabərdir mühürtü. Əgər P sabit isə, V T-dən düz mütənasibə asılı olmuş olur. Deməli, düz mütənasib olur və T azalsa, deməli qrafik xətti deməli T'nin azaldığı istiqaməti, yəni aşağı doğru çəkilmiş olur. Bunu buradan tapdıq. 2-3 prosesi izoxordur. Biz də bir ki, izoxor proses olanda qrafik xətti həmin bu V oxuna perpendikular olmuş olur, yəni bu istiqamətdə. Və 2-3 prosesində biz görürük ki, 2-3 prosesində deməli xətt, yəni xətt T oxu istiqamətində artır. Artırsa, deməli burada da artmış olacaq. Yəni xətt T oxu istiqamətində artıracaq, yəni bu istiqamətə getmiş olacaq. Deməli bu qrafik xəttinə uyğun olan aslında o da harda bizə verilir? Tabii ki də B variantına verilmiş olur. Və biz də buradan tapırıq B variantına. Deməli, sonra bir dənə təkrar izah eləmiş olsa, birinci biz burada görürük ki, 1-2 prosesində NT-dən tərs asılıdır. NT-dən tərs asılıdırsa, P bərabərdir NKT düzsün yazır, N də bərabərdir P bölünsün KT tapılır və biz də bilirik ki, NT-dən tərs asılıdır və burada da görürük ki, NT-dən tərs asılıdırsa, yəni bu NT-dən tərs asılıdırsa, deməli bu izobar prosesi, yəni P bərabərdir konstant olan halı olur. Deməli, 1-2 prosesi P bərabərdir konstant. Niyə P bərabərdir konstant? Çünki təzyiq sabit olmadı ki, NT-dən tərs asılı olmuş olsun. 2-3 prosesində biz buradan baxanda görürük ki, 2-3 prosesdə B bərabərdir konstant olan halı uyğundur. Niyə? Çünki qrafik xətti konsentrasiya perpendikulardır
Qrafik xətti konsentrasiya perpendikular olanda n bərabər konstant olur və n də bərabər n bölü v düzüsünə görə molekular sayı olsa sabitdir. Molekular sayı sabitsə, konsentrasiya da əgər sabitsə, v də sabit olmalı ki, sabitə vuranda sabit kəmiyyəti, yəni molekulanın sayına bərabər olmuş olsun. Yəni molekulan sayının sabit qiymətinə bərabər olmuş olur. Yəni qısaca olaraq belə yadda saxlayın ki, molekulan sayı sabitsə, n də sabitsə, v də sabit olmalı ki, sabitə vuranda sabit qiymət, yəni molekulan sayına bərabər olmuş olsun. Və buradan da tabii ki, v bərabər konstant. Ümumiyyətlə bir dənə yadda saxlayın ki, n bərabər konstantsa, v də bərabər konstant olmuş olur. Demək ki, proses nədir? V bərabər konstant olan halı uyğundur. V-ni də nasıl qrafiğini çəkəndə biz nə edirik? Biz ilk öncə baxıb burada 1-2 hissəsinə, 1-2 prosesində görürük ki, biz temperatur azalır. Temperatur azalırsa deməli, qrafik xətti temperaturun azaldığı istiqaməti yönəlir və P bərabər konstant olan halı uyğundursa, deməli bu V-ni T-dən asılı qrafikində düz asılılığa uyğundur. Çünki biz buradan görürük ki, P bərabər müəyyətdir. Yəni P bərabər konstantsa V T-dən düz asılıdır. V T-dən düz asılı olanda isə düz asılı qrafik xəttini çəkirik və temperatur azalsa, deməli həm bu xətt temperaturun azaldığı istiqaməti yönəlmiş olur. Və buradan da biz görürük ki, deməli 2-3 prosesdə konsentrasiyanın sabit olduğu hissədir. Yəni V bərabər konstant olan hala uyğundur. V də bərabər konstant olanda qrafik xətti V-yə oxuna perpendikular olur və temperatur görürük ki, bu hissədə artır. Baxın, bu hissədə temperatur artır və bu hissədə temperatur artdığı üçün burada da temperatur artmış olacaq. Yəni xətt temperaturun artdığı istiqaməti yönələcək və belə bir qrafik alınmış olacaq və bu qrafikə də uyğun olan variant hansı variantda B variantı olmuş olacaq. İndi keçək növbəti sualımıza. Sonra 3-cü sualımız olan 125-ci suala baxaq. Verilmiş kütlə ideal qazanın təzyiqinin 10 həcminin asılı qrafiki, yəni 1-2-3 prosesi verilmişdir. Qazın mütləq temperaturu neçə dəfə artmışdır? Biz ilk öncə burada baxırıq nəyə? Birinci biz buraxırıq bir prosesi, yəni bir prosesin onun temperaturu hesablayırıq. Biz ilk öncə yazırıq ideal qazanın hal təyini, yəni PV bərabərdir müəyyəti üstündən biz buradan yazılmış olar PV bərabərdir müəyyəti. Mən buradan T-ni, yəni temperatur tapmış olsam, T bərabərdir PV bölünsün müəyyət üstündən mən buraya yazmış olaram. İndi burada baxıram nəyə? Bir halına uygulanan təzyiq nə qədərdir? P0, bir halına uygulanan həcm nə qədərdir? V0. Ona görə yeni yazan nə? P0, V0 bölünsün neçə müəyyərə. Bunu buradan tapmış oldum. İndi buradan baxıram, bu T1 haldır. İndi buradan baxıram T3 halında. T3 halına uygulanan temperatur nə qədərdir? PV bölünsün müəyyər. Düzsən yeni hesablayıram, PV bölünsün müəyyər. Və buradan tapıram. Deməli, 3 halına uygulanan təzyiq 2P0, 3 halına uygulanan həcmdə 3V0. Onda burada mən yazım nə? 2P0, 2P0 olsun 3V0. Bölünsün neçəyə? Müəyyərə. Müəyyərə. Onda buradan nəyi tapmış olam? 6P0V0, 6P0V0 bölünsün neçəyə? Müəyyərə. Mən də bunu nə cür yazıram? P0V0, P0V0 bölünsün müəyyər. Vursun nə? 6 şəklində mən bunu yaza bilərəm. İndi mən də buradan tapmışdım ki, baxın, P0V0 müəyyər bərabər nəyə? T-yə. Onda mən bununla bir dənə T götürsəm, bu olur neçə? 6T. Və buradan mən görmüş olam ki, T1 halında T idi, T3 halında nə qədərdir? Yəni son temperatur 6T-dir. Onda T-dən 6T nə qədər artıb? 6 dəfə artmış olur. Deməli, cavabımız olacaq nə? 6 dəfə artar. Yəni cavabımız olacaq burada 6. Sola bir də təkrar izah etmiş olsa, birinci burada biz dedik ki, qazın mütləq temperaturu neçə dəfə artar. Qazın mütləq temperaturunun neçə dəfə artdığını tapmaq üçün biz bir halda olan temperatur tapmalıyıq və son halda olan temperatur, yəni 3 halda olan temperatur tapmalıyıq ki, qazın mütləq temperaturu neçə dəfə artır. Bunu tapmaq üçün PV bərabər müəyyər düzsün yazın və buradan T-ni tapıram. PV bölünsün müəyyər. Bir halda olan temperatur tapanda P-ni və V-ni yenə uyğun qiymətə yazıram. Yəni P0 və V0 yazıram. O da P0 və V0 bölünsün müəyyər. Yəni o da T-yə bərabərdir. Və bir də 3 halına uyğun temperatur tapıram. T3 və PV bölünsün müəyyər. 3 halına olan təzyiq və temperatur 2P0 və 3V0-dır. Yeni yazıram 2P0 və 3P0 müəyyər olduğu kimi qalır. Olur 6P0 və V0 bölünsün müəyyər. P0 və V0 bölə müəyyəri mən burada T ilə əvəzləmişdim. Ona görə burada da T ilə əvəzləndə olur 6T, yəni 6T. Mən də bilirəm ki, başlanğıc, yəni T1 halında T idi, son halda, yəni T3 halında da 6T olur. Deməli, T-dən 6T-yə neçə dəfə artıb? 6 dəfə artmış olur. Yəni cavabımız olacaq 6 dəfə artar. Belki bu videonun fizikadan 7 gün blok imtahanına dəstək videosu olacaq çəkdim. Bu videoda fizikadan 7 gün blok imtahanında qarşınıza çıxa biləcək 3 vacib sual tipinə baxdıq. Ümid edirəm ki, bu video sizə çox faydalı oldu. Əgər belə videolara davam edirsinizsə, videoyu bəyənməyi, kanala abunə olmağı və videoları şərh yazmağı unutmayın. Növbəti videolarda görüşənədək hər birinizi çox sevirəm. Sağ olun, salamatçılıqla qalın.